Bu dəfə maraqlı sualla sorğuya çıxdım. Ürəyinizdəki etirafları həll eləməmsiniz. Bunun üçün Mike sizə şərait yaradıb. Bu da mikrofonum. Kimə, nəyi, necə etiraf etmək istəyirsiniz? Başladıq. Uşaq vaxtı məktəbdən uçuq uğramışam. Və ona elə peşmanam. Həyatda ilk səhvimdir. Sirrimi sizə açdım. Çox dəmbələm. Etiraf edirəm ki, hər şeyi yerəm. Ona görə hər gün buradayam. Duş. Sən çox istəyirəm. Həyat insan qocalır. Mən dostlarım sayrı qaladım mənəm. Onlar mənim hər şeyimdir. Mən etirafı yaxın bildiyim adamlara edirəm. Övbadlarımı çox sevirəm, ailəmi çox sevirəm. Çox yatıram. Dərs oxumuram. Gizlin görüşürüm da, burada nə var ki? Etiraf edirəm ki, sevdiyimi çox sevirəm, o qədər. Etiraf edirəm, onu eləmək istəyərdim ki, saçlarımı belə yenirəm ki, özümə artıq cəlb edə bilim və qızların xoşuna gələ bilim. Mən etiraf edirəm ki, buranın yeməkləri çox dadır, amma mamamın yeməklərini çata bilməz. Mamama da buradan salam verirəm. İndi isə sıra məndədir. Mən etiraf edirəm ki, sorğu iştirakçılarının cavablarını əvvəlcədən özlərinə tapışırmışdım. İndi sıra məndədir. Mən etiraf edirəm ki, bax bu puan nə qədər, mən də şirinəm.